Nadim Bey, Respublika TV'ye müsaade verdiğiniz için size teşekkürümüzü bildiririk ve istəyirdik ki, bu sualımıza cevap verirsiniz. Ümumiyyətlə, Qarabağ ətrafında məsələlər necə cərəyan edəcək? Çünki bu barədə sizin fikirləriniz olmuşdu əvvəlcədən. Buyurun. Mən heç elədikləri demişəm, vaxtı ilə baş veribdir, atışmadır, insanların ölümləridir. Nə qədər sakitçilik olsa da, vremini sakitçilik olsa da, sülh yolu ilə biz Qarabağ torpaqları ala biləcəyini bir hiss mənim üçün ürəyimə gəlmir. Mən politoloq, psixoloq deyiləm ki, mən analiz edeyim. Yaxın müddətdə cənab prezident yaxşı düşünəcəkdir ki, o bilir hər şeyi bizdən yaxşı. O yaxşı düşünür, o yaxşı bilir hər şeyi nə etmək lazımdır. Cəmat, biz belə eləyə deməklə qərarlar vermək olmaz. Və cənab prezidentin yaxın müddətlərdə Ali Baş Komandanımızın mən elə hiss edirəm ki, bir il ərzində baş verəcək bu təbii ki, uzaq müddətə keçməyəcək. Ola bilər bir gün, iki gündə olsun bu, bir ayda olsun. Yəni az bir müddət, bir rəqəm görürəm. Bu ərəfələrində bu qərar veriləcəyi və bu müharibə başlayıb bir müəyyən torpaqlara sahib olacağını hiss edirəm. Bu çox uzaqda deyil bu şeydir. Sülh yoluna yox, müharibə yoluna. Nəticəsi bəs necə olar? Nəticəsi deyirək bir müəyyən torpaqları bizə. Tam almarıq amma düşünürsünüz. Tam olaraq almaq üçün mən 100% yenidə deyə bilmərəm. Niyə deyirək almasın ki? Amma haradasa bir müəyyən qədər torpaqlarını ala biləcəyini bir hiss gəlir mənə. Mənə tam alar mı, almaz mı, onu politoloq, psixoloqlar daha yaxşı bilər. Bəs danışıqlar nəticəsi necə yekunlaşacaq? Çünki deyirlər, sülh yolu ilə də həll oluna bilər. Bu dəqiqə əsas müzakirə mövzusu budur, beynəlxalq təşkilatların təklif elədiyi. Yenə də deyirik, biz ekstrasens hissə malik olan adam olduğu üçün sülh yolu ilə bunu ala torpağı qaytaracağını. Təbii ki, bu adam deyərlər ki, psixoloji cəhətindən hamı bilir ki, bu sülh yoluna mümkün deyil düşünərlər. Amma mümkün olmayan şey o boyda dünya səviyyəsində qurumlar, beynəlxalq qurumları, dövlətlər. Niyə də bu söhbətlərə aparsın ki, əgər mümkün deyilsə? Yəqin ki, mümkündür ki, bunlar bu söhbətləri eləyir. Amma yenə də mənim hissim deyir ki, bu savaşa dönəcək, əmir verəcək cənab prezident və bu əmir nəticəsində də bizim Bəs həmin o dediniz müharibəyə qədər yenə də mərhələli şəkildə belə itkilərimiz olacaq. Yəni 2 günlük, 3 günlük döyüşlər, istər aprel döyüşləri, istər Tovuz döyüşlər. Sağlıq eləyib heç nə deyə bilmirik. Mənim ürəyimə bir balınadır, bir hissdir ki, gəlir. Nə tər ki, mən bir ay bundan əvvəl dedim bunu baş verdi. Bir aprel döyüşlər oldu, bir də bu oldu da. Belə arada atışmalar başqa şeydir. Ola bilər o cür də olsun, amma mən hiss edirəm ki, bu torpaq almaqdan söhbət gedirsə, bu 2-3 günlük söhbətdən getmir. Bu yəqin ki, əmir verirsə davaya, qərar verirsə, mən elə düşünürəm ki, elə hiss var ki, əgər torpaq alırsa, əmir verəcəyini hiss edirəmsə, bu təbii ki, bir uzun gedəcək. Ola bilər ay geçsin, aylar geçsin, günlər geçsin, amma torpaqların bir müəyyən hissəsini ala biləcəyi bir durum hiss edirəm. Təbii ki, davada etkisiz olmur, amma biz o qədər etki verməyəcək, çəm o tərəf verdiyi qədər. Rəbsi, dünya üçüncü savaşa doğru gedirik də, yəni ola bilər bu savaşlar Türkiyə daxilində də, yəni daxilində deyəndə Türkiyənin hansısa ölkələrlə hal-hazırda ola bilər. Yəni mən çox ölkələrin həm daxilində, həm çöllərində olan bəzi gərginliklər süynün yaradılmış dünya idarə edən insanların tərəfindən davaya doğru aparacağını, yırtıcı heyvanların çoxalacağını, xəstəlik bu immunitasiya doğru gedəcək, bu epidemiyə immunitasiya doğrayacaq, daha güclənəcək və bu belə tezliklə bu inanmıram. Bəs həlli yolu sizcə necə insanlar addım atsa həm xəstəlikdən və digər? İnsanların əlində nə var ki, bu politoloqlar var, dünya idarə edən insanların əlində. Onlar bizdən də yaxşı bilirlər ki, insanlar üçün nə eləyəsən ki, onlar nəyəsə razılaşır. Belə deyək, hər şey demək olmur, Cavid bəy. Hiss eləsək də belə hər şey demək olmur. Biz nə tərdi? İnsanlar sadəcə olaraq özlərində də biraz şey var, günah var ki, çox, bilirsiniz, həm savızsızlaşıblar, həm də hirs çoxdur, hirs var, həm nə bilim, o bunun dalınca danışıb, adi mən indi bunu danışıram, bilirəm ki, orada ekstrasiya eskülən olacaq, hiç danışan olacaq.
Amma deyən yoxdur ki, bu adamın dedikləri axı baş verdi dəfələrlə. Bunu deyən yoxdur. Hansısa özünü reklama qoymuş bir kənarda olan bir ekstrasens nəsə deyəndə 7 dəfə bir söz deyib, biri düz çıxanda onu aparır, qoyurlar o bəzi geylər qabağa. Pul alıb şey edən yəni, bəzi saytlarda. Hə. Siz yəqin bizim... Mən ad çəkmək istəmirəm, hər nədir o söhbətə getməyik biz. Söhbət ondan gedir ki, real informasiya. Mən küləklər, yağışlar demişdim, tufanlar demişdim. Bu yaxınlarda nə qədər güclü, Gəncədə ələ sellər, maşına, farması, tovuzda filan. Nadim bəy, bir son sual sizə verək. Özünüz bu nüansa toxundunuz ki, bəs ekstrasensləri qınıyırlar. Məsələn, bir ekstrasens var Bayram Nurlu, tanıyırsınız. Onun özünü polisə gətirib cərimələdilər, üzr istədilər. Yəni, əgər belə bir hiss varsa, bu ekstrasens necə hiss eləmir ki, mən bunu eləsəm, mənə polisə apararlar, ümumiyyətlə də səhv elədiyimi mənə başa salırlar. Yəni, bu səhvçə... Mənim özünü də nə vaxtsa bu dediyi bəzi informasiyalara görə aparıb, tənqid eləyə bilərlər, hər şey ola bilərlər. Çünki yox, söhbət belə... ictimai asayişin pozmağından gedir. Məsələn, Bayram Nurlunu tanıyırsınız yəqin sizdə. Mən onu belə ekstrasens kimi çox yox, belə bir şey kimi tanıyıram da. Nə deyirlər, insanların aktyor kimi, güldürən bir klon kimi. Nə deyir, onu biraz düzgün ad desə, nə tər, pis mənada danışmayaq. Çünki o da özü kimi özünə görə bir insandır, pis danışmaq olmaz. Mən onu, nə bilim, bəlkə də özü görə bilsin. Hər ekstrasens özünə görə, öz bildiklərinə görə, verdiyi proqnozlara görə cəmaat tərəfindən bilir kimin kim olduğunu, nə işlə məşğul olduğunu. Burada mən istəmirəm kiminsə adını çəkib onu kimisə ləkələmək. Sadəcə olaraq söhbət ondan gedir ki, əgər bir kəs ekstrasenssə, o çox biraz ağır olmalıdır. Əvvəl özünə, öz imicinizinə, özünün öz işlərinizə kömək eləməlisiniz demişkən. Polis məsələsinə qalanda dünyada ələ bir insan, ələ bir ekstrasens olsa da, olmasa da hər bir kəs polisə aparıla da bilər, eləyə bilər. Onu orada mən qınamıram. O biraz aktyor kimi adamda da gedib düşünmədən edədiyi hərəkətlərin cavabını veriblər orada. Mənə də düşünmür. Bir şey yoxdur yani. Təşəkkür edirik dostlar. Qeyd edək ki, Respublika TV-ya. Mən istəyirəm, çox üzr istəyirəm. Bir dənə də mən əlavəni edeyim. Yenə də büyük, 3 il bizi büyük küləklər, tufanlar, su qalxmalar, depremlər bizi gözləyir. Və hiss edirəm, dünyadan gedir söhbət, Azərbaycandan yox, o bir şey. Və süni laboratoriyalarında hazırlanmış yırtıcı heyvanlar, belə quşlar, təbiətini yox eləyən heyvanları çoxaldacaqlar. Xəstəlik bu, yenə də deyim, mutasiya doğru gedir, yəni uğrayacaqlar və hamı güləcək, eləyəcək, kef eləyəcək, amma ölümlər bu xəstəlik tox aparacaq. Mən millətə deyirəm ki, bu yediyin şeylərə əsasən çox fikir versin. Əsasən biz deyirik, dalığa keçir filan deyir. Yenə də deyirəm, rak xəstəliklər, insultlara dal, əsasən də təkan. Mən buna bir koronavirus kimi yox, daxilində olan xəstəliklərə təkan verən bir virus kimi həmişə demişdim, spezialını yaradıblar və indi də onu deyirəm. Hətta indi onun ələ olduğunu da bir çox adamlar təsdiqləyir ki, kimin xəstəliyi varsa ona təkan verir, o ölür. Amma mən onu təzə çıxanda demişdim və xeyli insan ölümü aparacağını da demişdim. Və yenə də deyirəm, hər şey Allahın əlindədir, amma hiss olan adamlar onu bilər ki, hiss nə olduğunu. Çox adamlar hiss yoxdur, hiss nə olduğunu bilmədiyi üçün təbii ki, bizə gülərlər, bir şeytan deyərlər, bir nədir, özləri bilər. Proqnozlarım əsas düz çıxır, düz çıxır. Hardandır bu hiss məndə? Kim ki mənə deyir, kim mən biləcək? Ona görə də o proqnozlara, düz çıxan şeylərə görə insanlar gərək qiymət versinlər. Gic-gic ekstrasenslərin danışdıqlarına hər bir ekstrasens onu şey edib ləkəliyi pisləməsinlər. Təşəkkür edir dostlar. Onu da bildirək ki, Respublika TV-də kimdən kimi görmək istəyirsinizsə, bizim kommentariya, mesaj bölməmizə yazın və biz həmin tanınmış şəxsləri çağırıb onlara öz suallarımızı verək. Təşəkkür edir Nadim bəy. Sağ olsun Azərbaycan başı, Azərbaycan dövləti, Azərbaycan cəmaatı, torpağı, bayrağı sağ olsun.